Salam benim kanalımın seyircileri. Ben düşünmeyi seven adamım. Ama düşünmeyin de bir nəticəsi olmalıdır. Nə nəticəyə gəlmişsən, yaxşı. Bu qədər kitab oxumusan, mütaliə eləmişsən, nə nəticəyə gəlmişsən? Və mən özümü aid olduğum toplum, kütlə arasında hiss elədiyimə görə bütün dərk elədiklərimi mən yad adamlar arasında deyiləm ki, hansısa bir texnoloji bilgilər 3 ildən, 5 ildən, 10 ildən sonra köhnələcək. Ancaq mənim söylədiklərim, danışdıqlarım hələ neçə illər YouTube serverləri qaldıqca Azərbaycan dilli, Azərbaycan əsilli insanlara kömək olacaq. Bilirsiniz ki, mən uzun müddət uzaq məsafələrə qaçmışam. Çox vaxt İnşaatçılar metrosunun aşağısında Məhsul stadionunda qaçırdım. Bu prosesi çəkməkdə Monarx Corfesin filan reklam eləmək deyil. Məğzi indi başa düşəcəksiniz ki, niyə bu prosesi çəkdim. Və mənimlə orada uzun müddət gözdən əlil bir qardaş qaçırdı. Demək olar ki, görmürdü heç nə. Birlikdə biz gəlib o stadionun qaçılan hissəsinə daxil olurduq. Yəni o zolağa ki, daxil olduq. O həmişə məndən indi 20 kuruq qaçırdıq, 10 kuruq qaçırdıq, nə qədər qaçırdıq. Hansı məsafəyə qaçmağımızdan asılı olmayaraq həmişə məndən öndə gəlirdi. Yəni mənim ona yazdığım gəlmək filan söhbəti yox idi ya. Həmişə məndən öndə gəlirdi. Sonradan mən psixologiya barəsində, kvant fizikası barəsində elmi biliklərimi saxlamadım, dərinləşdirdim. Bu prosesi, bu yaşadığımız oyunu, dekoru dərk eləməyə çalışdım ki, mənim fiziki imkanlarım ondan geri qalmırdı. Yazıya ki, mən görürəm, amma o gözdən əlil ola, həmişə məndən öndə gəlirdi. Bu baş, beyin elə bir kvant kompüteridir ki, bayaq söylədiyimə qüvvət məkan və